Salam, hüquq işinin verilişində xoş gördük sizləri. Bu dəfəki verilişimizdə biz ədalətli məhkəmə araşdırması hüququ ilə bağlı məsələni müzakirə edəcəyik. Verilişimizin qonağı Vəkillər Kollegiyasının üzvü Fariz Namazlıdır. Xoş gəlmişsiniz Fariz Bey. Xoş gördük. Fariz Bey, mütəmadi olaraq məhkəmə proseslərinə çıxırsınız. Öyrənmək istəyirdik, əvvəlki illərlə müqayisədə Azərbaycan məhkəmə sistemində hansısa islahatların getdiyi hiss olunurmu? Açığı bu barədə danışmaq bir qədər çətindir, çünki demək olar ki, heç bir yenilik yoxdur və əvvəllər hansı formada məhkəmə prosesləri keçirilirsə və hazırda da eyni formada keçirilir. Yəni tərəflər bərabər deyil məhkəmələrdə, xüsusən cinayət işlərində ittiham tərəfi hansı mövqədə olursa, məhkəmə də həmin mövqədə olur və demək olar ki, istintaqın tərtib etdiyi və məhkəməyə göndərdiyi ittiham aktı olduğu kimi köçürülür məhkəmə hökmünə və hökm formasında çıxarılır. Yəni, bir az ola bilər, bəraət hökmlərinin sayı bir qədər artmış olsun, o da çox cüzi, yəni 3-5 sayda ola bilər. Amma ümumilikdə məhkəmə proseslərini, ümumiyyətlə məhkəmə sistemini tamamilə dəyişdiyini demək bir qədər hələ ki, tezdir. Yəqin ki, bir neçə ilə bəlkə də yeni hakimlər korpusu formalaşır, bəlkə təzə hakimlərdən nəsə bir obyektiv bir addımlar gözləmək olar. İndiyə qədər çıxdığınız proseslərdə var, yeni təyin olmuş hakimlə əvvəlki hakimin təxmini oxşar işlərdə verilmiş qərarlar arasında fərqlər mövcud demək olar ki, eynidir. Baxır, yəni, baxır işlərə, yəni müəyyən işlər var ki, orada təbii ki, təzə hakimlər daha ədalətli, daha obyektiv olur, yəni köhnə hakimlərə nisbətən, amma müəyyən işlər var ki, hansı ki, o işlərdə bir qədər yəni, tapşırıq əsasında fəaliyyət göstərir və ya sifariş əsasında olan işlərdir. Bu işlərdə hətta təzə hakimlər belə müstəqil obyektiv qərar çıxartmaqdan uzaqdırlar və yəni, hansı sifariş verilirsə, o formada da qərar çıxardırlar. Amma ən azından yeni hakimlərdən haradasa ədalətli bir qərarlar müəyyən formada gözləmək olur. Yəni, belə bir qərarlar çıxarırlar. Fəz Bənsoy dövrün ən sensasiyalı məhkəmələrindən biri Nardaran işi ilə bağlı olan proses idi və orada xeyli işgəncə faktından bağlı danışırdılar ki, işgəncə faktları olub saxlanılarkən sonraki dövrdə bunlarla bağlı qaldırılan vəsadətlər, onların təmin olunması və bu faktların məhkəmədə araşdırılması, bu araşdırma prosesi oldumu, onun hansı formada yekunlaşdı? Bu, yəni işgəncə faktlarla bağlı dövlətin özlərinə götürdüyü öhdəliklər var. Yəni Azərbaycan Avropa Şurasının üzvüdür və Avropa Konvensiyasını ratifikasiya edib və konvensiyanın 3-cü maddəsinə görə heç kəs işgəncələrə məruz qala bilməz. Bu, yəni yeganə mütləq hüquqdur və bu heç bir halda məhdudlaşdıra bilməz. Yəni heç bir istisna yoxdur ki, hansı halda şəxsi işgəncə verilə bilər. Yəni mütləq hüquqdur, məhdudlaşdırıla bilməz. Və hökumət həmin maddə üzrə özlərinə öhdəlik götürüb ki, heç kəsi yəni işgəncəyə məruz qoyan hərəkətlərə yol verməyəcək və hansısa bir işgəncə faktları varsa bu halları araşdırmalıdır. Belə bir öhdəlik var və bu Nardaran işində məhkəmə prosesində təqsirlənən şəxslər çox saylı, yəni ağla gəlməyən bir işgəncə metodlarını danışdılar ki, onlara verilib Baş Mütəkkil Cinayətkarlıq və Mübarizə İdarəsində və məhz onların etiraf edici ifadələrinin ələ alınması məqsədinə bu işgəncələrin verildiyi göstəriblər və təəssüf ki, bundan bağlı hər hansı bir araşdırma aparılmadı və ümumiyyətlə bundan bağlı rəsmi bir təksib də verilmədi dövlət qurumları tərəfindən, xüsusən Daxili İşlər Nazirliyi tərəfindən ki, xeyr, burada işgəncə metodlarına yol verilməyib, hər hansı bir təqsirlənən şəxsə qarşı işgəncə halları baş verməyib. Yəni, təqsirlənən şəxslər onlara verilən o işgəncələrdən danışdı, amma rəsmi bir təksib də verilmədi. Yəni, bu da onu, mən belə düşünürəm ki, göstərir ki, onlar da yəni, susmaq razılıq əlamətidirsə, deməli, özləri də rəsmi qurumlar da etiraf edir ki, həqiqətən də biz onlara işgəncə vermişik və onlardan etiraf edici ifadələr almışıq və bu istiqamətdə məhkəmə tərəfindən heç bir addım atılmadı. Sadəcə məhkəmə həmin hallarla bağlı xüsusi qərar çıxarıb baş prokurorluğa göndərdi və baş prokurorluq sadəcə şəxsin öz izahatını və o izahatda adı çəkilən, hansı ki ona işgəncə verən şəxslərin adları göstərmişdir, o şəxslərin izahatını aldı və cinayətin başlanması rədd elədi ki, burada işgəncə halları sübut olunmur və biz o qərarları yəni məhkəmədə də mübahisələndirdik və xeyli vəsadətlər təqdim edirdi ki, məsələn, şəxsin kamera yoldaşları şahid qismində dindirilsin ki, onlar şəxsin ən azından döyülmüş formada görüblər, onlar dindirilsin və digər şəxsdə kamera görüntülər əldə olunsun. Bu, heç bir vəsadətlər də məhkəmə tərəfindən təmin olunmurdu və məhkəmələr də həmin qərarları qüvvədə saxlayırdı. Yəni, bu məhkəmələrin subyektiv mülahisəsinə qalırdı, yoxsa qanunvericiyə uyğun addımlar atılırdı? Yox, yəni,
ən azından məhkəmələr həmin vəsaitləri təmin edib, şəxsləri dindirsəydi, məsələn, kamera görüntülərinə baxsaydı və sonradan subyektiv bir nəticəyə gələ bilərdi. Bu halda, məsələn, gələcəkdə işə Avropa Məhkəməsinə baxılanda hökumət deyə bilər ki, mən araşdırma aparmışam. Amma ən azından şəxs öz döyüldüyünü iddia edirsə və bununla bağlı arqumentlər, sübutlar gətirirsə, bu sübutlar artıq məhkəmə və ya dövlət qurumları tərəfindən araşdırılmırsa, təbii ki, burada pozuntu halları var. Fərz bəy, Avropa Məhkəməsindən söz düşmüşkən, ötən həftə də bir neçə iş üzrə Azərbaycanla bağlı qərar çıxarıldı və orada ədalətli məhkəmə araşdırması hüququnun pozuntusu məsələsi də var idi. Həm də bu iş qərarlar veriləndə dövlət ümumi xarakterli addımlar atmalıdır gələcəkdə olmaması üçün. Belə addımlarım şahid olursunuzmu, belə addımlar atılırmı? Yəni bu qərarlar daha çox kütləvi xarakter daşıyır. Yəni bir neçə ərizəçinin şikayəti əsasında olan işlərdir ki, hansı ki Avropa Məhkəməsi son illərdə analoji işləri birləşdirir və təxminən 10-15-8 ərizəçinin işi üzrə vahid bir qərar qəbul edir. Təbii ki, bu daha çox, yəni həm seçki bu gün məsələn 3 qərar qəbul olundu. Avropa Məhkəməsi Azərbaycanla bağlı 3 qərar qəbul elədi. Biri jurnalist Elmar Hüseynovun öldürülməsi ilə bağlı qərar idi ki, bu qərarla Avropa Məhkəməsi yaşama hüququnun pozuntusunu tanıdı və göstərdi ki, dövlət bu iş üzrə effektiv araşdırma aparmayıb. Digər ki, iş isə seçki hüququnla bağlıdır. Yəni seçki hüququnla bağlı bundan əvvəl də bir neçə qərar çıxıb, amma təbii ki, seçkiləri gözləmək lazımdır ki, hökumət əgər bu qərarlardan hansı nəticə çıxarır, o məsələni gözləmək lazımdır və eyni zamanda başqa, yəni bundan əvvəl ötən həftə çıxarılmış qərarlar mitinqlərdə şəxslərin tutulması və onların cərimə cəzasının təyin edilməsi ilə bağlı işlər idi ki, bu işlərdə də Avropa Məhkəməsi sərbəst toplaşma azadlığı hüququnun pozuntusu tanıdı və həmin işlərdə də müəyyən işlərdə ədalətli məhkəmə araşdırması hüququnun pozuntusu da tanınmışdı. Xüsusən yəni o işlərdə bəzilərində göstərmişdi ki, şəxslər, yəni tutulmuş şəxslər, mitinqdə tutulmuş şəxslər məhkəmədə öz vəkil vasitəsilə təmsil olmaq istəyirdi, amma yerli məhkəmələr onların bu istəyini nəzərə almamışdı və onların etirazına baxmayaraq onları dövlət tərəfindən vəkil təyin eləmişdi. Bu kimi hallarda Avropa Məhkəməsi pozuntu faktını tanımışdı, amma hökumətin bu sahədə hansı islahatlara gedəcəyini düşünmürəm. Çünki bundan əvvəl də Azərbaycana qarşı xeyli miqdarda qərar çıxıb, təxminən 100-dən artıqdır bəlkə də qərarlar qəbul olunub, amma bu işlər üzrə hər hansı bir hökumətin ya qanunverici səviyyəsində və ya praktika səviyyəsində hansısa bir addımlar atmasını mən görməmişəm və son illərdə, son 1-2 ildə çıxan qərarlar üzrə ümumiyyətlə heç bir addım atımı, nə Avropa Məhkəməsinin müəyyən etdiyi o kompensasiya məbləği ərizəçilərə verilir, nə də yerli qanunvericiyə görə əgər hansısa Avropa Məhkəməsi pozuntu faktını taparsa, o halda həmin qərarların çıxarılmasına səbəb olmuş o məhkəmə qərarları var ki, o qərarlar Ali Məhkəmə plenumu tərəfindən ləğv edilməlidir və işə yenidən baxılmalıdır. Təktük iş var ki, o işlərdə, yəni indiyə qədər çıxarılmış qərarlardan təktük iş var ki, o işlər üzrə Ali Məhkəmə plenumu əvvəlki qərarları ləğv edib və işə yenidən baxıb. Yəni saysa 3-5 belə bir iş ola bilər. Bəzi işlər də var ki, güya araşdırma aparırlar. Məsələn, Mahirə Muradova Azərbaycana qarşı iş var idi. Bu 2003-cü il oktyabr hadisələrində mitinqdə polislər tərəfindən döyülmüşdü və bir gözünü itirmişdi və o iş üzrə Avropa Məhkəməsi pozuntu faktını tanıdı və Ali Məhkəmə plenumu əvvəlki qərarları ləğv elədi. Amma yekunda heç bir şəxs məsuliyyətə cəlb olunmadı. Yəni bu deməkdir ki, yəni bu qərar icrası yerinə yetirildi və hökumət öz üzərinə götürdüyü öhdəlikləri yerinə yetirdi. Ona görə də yəni Avropa Məhkəməsi qərarlar çıxarsa da bu sadəcə kağız üzərində qalır. Yəni hökumət nə bir hansı bir islahatlara gedir, nə qanunvericiliyi dəyişir. Fərz bəy, əvvəlki illərdə kompensasiya bir mənalı olaraq ödənilirdi. Ən azı ümumi xarakterli tədbir görülmürsə də indi bu kompensasiya da ödənilmirsə dövlətin hər hansı məsuliyyət yaratmır bu məsələ? Təbii ki, Avropa Məhkəməsi qərar qəbul edirsə və o qərar mütləq şəkildə icra olunmalıdır və Avropa Məhkəməsinin qərarlarının icralığı da məhz bununla, yəni onun əhəmiyyəti bununla müəyyən olunur ki, bu qərarlar mütləq icra olunmalıdır. Məsələn, Birləşmiş Millətlər Təşkilatının müqavilə orqanlarının qərarlarına müqayisədə bu qərarlar icrası məcburidir, amma
Təbii ki, qərarlar icra olunmursa, bu halda hökumət məsuliyyət daşıyır və o qərarların icrasına nəzarət Avropa Şurasının Nazirlər Komitəsi tərəfindən həyata keçirilir və əgər hökumət bu qərarları icra eləmirsə, bu halda hökumətə qarşı müəyyən sanksiya tədbirləri də tətbiq oluna bilər. Bu tədbirlər ən sonunda hökumət, yəni ölkənin Avropa Şurası üzvlüyünə çıxarılmasına qədər gətirib çıxara bilər. Amma indiyə qədər xeyli ölkələr var ki, Avropa Məhkəməsinin qərarlarını icra eləmir. Yəni Rusiya, Türkiyə, Ukrayna, digər ölkələr ki, yəni Avropa Məhkəməsinin qərarlarını icra eləmir. Amma indiyə qədər onların Avropa Şurası üzvlüyünə çıxarılması halları baş verməyib və heç bir ölkə də mən görməmişəm ki, praktikada hansı ölkəni məhz qərarları icra etmədiyinə görə şura üzvlüyündən çıxarsınlar. Ona görə də Azərbaycan hökuməti də digər o misallara baxır və bu kimi qərarlar icra olunmur. Yəni müəyyən şikayətlər verilir Nazirlər Komitəsinə, Nazirlər Komitəsi ilə hökumət arasında müəyyən yazışmalar aparılır. Məsələn, ən çox hazırda qərarın icrası mübahisə doğuran və tələb olunan işlərdən biri İlqar Məmmədovun işidir ki, bu iş üzrə Nazirlər Komitəsinin xeyli qətnaməsi var ki və xeyli tələblər irəli sürür ki, Azərbaycan hökuməti bu qərarı icra eləməlidir. Amma indiyə qədər Azərbaycan hökuməti öz öhdəliyinə əməl eləməyib və nə Avropa Şurası tərəfindən, nə Avropa Şurasının digər qurumları tərəfindən heç bir addım atılmır. Yəni onda belə başa düşmək olar ki, artıq Avropa Məhkəməsinin qərarları da xəyali bir prosesdir. Yəni ümid edək ki, orada nəsə hansısa müsbət qərar alınacaq. O qərar da icra olunmursa, onda məhkəmə sisteminə vətəndaşların ümidi tamamilə ölmürmü? Təbii ki, ölür və Azərbaycan hökuməti yəqin ki, buna çalışır ki, artıq vətəndaşların o ümidləri məhv olsun və gələcəkdə Avropa Məhkəməsinə şikayətlər göndərməsin. Bəzi hallarda hətta Azərbaycan Avropa Şurasından çıxmaqla, yəni Avropa Şurasını hədələyib ki, mən əgər hansısa qərəzli qərarlar olarsa, artıq biz Avropa Məhkəməsinin prezidentlərini ölkədə tanımayacağıq və bununla bağlı yeri gəlmişdən parlamentdə da qanun layihəsi təqdim olunması barədə mətbuatda məlumatlar var idi ki, müəyyən Avropa Məhkəməsinin qərarları Azərbaycanın daxili qanunlarına ziddirsə, o halda bu qərarı icra olunmayacaq. Necə ki, Rusiyada belə bir qanun Duma tərəfindən qəbul olundu. Artıq ki, iş üzrə Avropa Məhkəməsinin qərarı Rusiyada icra olunmur. Və bununla bağlı Konstitusiya Məhkəməsi səviyyəsində iki qərar qəbul olundu ki, yəni bu Avropa Məhkəməsinin qərarı Rusiyanın daxili qanunlarına, xüsusən Konstitusiyasına ziddir. Ona görə də qərar icra oluna bilməz. Və bunu da artıq Azərbaycana tətbiq eləsələr, o halda müəyyən işlər olacaq ki, o işlər üzrə Avropa Məhkəməsinin qərarları xəyali bir qərarlar olacaq və gələcəkdə vətəndaşlar da Avropa Məhkəməsinə şikayət etməkdən artıq vaz keçəcəklər. Amma təbii ki, hökumət hər dəfə bildirir ki, hökumət nümayəndələri bildirir ki, biz Avropa Məhkəməsinin qərarlarını icra edirik. Yəni, onların fikrincə kompensasiya ödəmək qərarın icrası deməkdir. Kompensasiya ödənilməsinə çalışırlar. Yəni, çox güman hazırda büdcədə bir qədər pul vəsaiti az olduğundan həmin o kompensasiya ödənilmir. Amma digər hissədə isə qərarın icrası o məsələdə artıq yəni problemdir. Fazil bəy, müraciətlərin sayında bir artma, azalma hiss olunur mu Avropa Məhkəməsində? Yəni bugün vətəndaşlar orada müsbət qərarlar gözləyir, yoxsa bu mövcud tendensiya mənfi təsir göstərir? Yox, yəni konkret statistika deyə bilmərəm ki, nə qədər vətəndaş Avropa Məhkəməsinə şikayət edir, amma yetərincə kifayət qədər işlər var ki, Avropa Məhkəməsinə göndərilir və bu ildən ilə də düşünmürəm ki, artır. Artır çoxdur, yəni bu ən azından həm Azərbaycanla bağlı o çıxarılan qərarların sayının artmasında, həm kommunikasiya işlərinin başlanmasında, çünki xeyli işlər var ki, hazırda kommunikasiya mərhələsindədir və hər dəfə də təxminən hər ay yeni-yeni kommunikasiya işləri başlayır və 1-2-3 aydan da bir yeni-yeni qərarlar çıxır, amma əvvəllər elə deyildi, əvvəllər il ərzində 5-10-20 qərar olursa, indi il ərzində qərarların sayı keçir. Bu da tədricən arta-arta gedir. Hökumət mütəmadi olaraq məhkəmə sistemində islahatların aparıldığını vurğulayır və belə görünür ki, islahata hökumət maraqlıdır. Bu islahat praktikada siz görürsünüzmü, rastlaşırsınızmı? Qəbul edilmiş qərarlar, qanunvericilik edilmiş dəyişikliklər özünü praktikada göstərə bilirmi? Məsələn, adi elementar bir şey deyək, məsələn, həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı məsələlər. Yəni, yerli qanunvericilikdə şəxs barəsində həbs qəti imkan tədbirinin seçilməsinin konkret əsasları göstərib ki, hansı hallarda şəxs həbs edilməlidir.
Və eyni zamanda Ali Məhkəmə plenumunda Avropa Məhkəməsinin prezidentlərinin tətbiq olunması ilə bağlı qərarı var. Eyni zamanda Avropa Məhkəməsinin öz prezident hüququ var ki, yalnız zəruri müstəsna hallarda şəxs barəsində həbs qəti imkan tədbiri seçilə bilər. Amma təəssüf ki, məhkəmələrdə hətta elə olur ki, az ağır cinayətlərə görə, yəni şəxsə 7 ilə qədər, 8 ilə qədər azadlıqdan məhrum etmə cəzası təyin edilə bilən işlər üzrə həbs qəti imkan tədbiri seçilir və ya götürən məsələn narkotik vasitənin istifadəyə görə məsələn bu işlər üzrə yekunda məhkəmə hökmü çıxarılarsa, yəni ittiham hökmü çıxarılarsa şəxs 3 ilə qədər azadlıqdan məhrum edilə bilər. Bu işlərin demək olar ki 99%-ində şəxs barəsində həbs qəti imkan tədbiri seçilir. Yəni 99%-dir. Digər analoji işlərdə də ya digər işlərdə də eynidir. Amma baxmayaraq ki Avropa Məhkəməsinin öz qərarları var, yerli qanunvericilik var ki, yalnız bu hallarda həbs qəti imkan tədbiri seçilə bilər, amma təəssüf ki, hansı qanunverici aktları qəbul olunsa belə, məhkəmə praktikasında bu hal dəyişmir. Hətta son olaraq prezidentin sərəncamda sistemdə təkmilləşdirmə ilə bağlı verdiyi sərəncamda belə, yəni düz o sərəncam hələ ki işlək vəziyyətdə deyil, müəyyən mexanizmlər yaradılmalıdır. Həmin mexanizmlərdən sonra hansı formada işlərlə bağlı həbsin seçilməsi və ya hansı şəxslərin azadlığa buraxılması ilə bağlı məsələlər öz əksini tapacaq. Təbii ki, bu barədə danışmaq bir qədər tezdir. Amma ümumi tendensiya odur ki, nə qədər yeni-yeni qaydalar, qanunlar qəbul olunsa belə, praktika demək olar ki, dəyişmir. Fariz bəy, mülki işlərlə siyasi işlər arasında qərarların qəbul edilməsində o ədalətlilik baxımından hansısa fərq müşahidə olunur? Təbii ki, yəni qeyri-siyasi işlərdə hardasa obyektivlik gözləmək bir qədər mümkündür və ehtimal edir ki, bu işlərdə məhkəmələr ən azından işə obyektiv baxır və vicdanla baxırlar, amma siyasi işlərdə bunu demək çətindir, çünki siyasi işlərdə, məsələn, götürən nardalan işini o işdə bizim verdiyimiz vəsalətdən demək olar ki, biri də təmin olunmalıdır. Və ya o vaxtlar Xədicə İsmailovanın işinə baxılanda Bakı Ağır Cinayətlər Məhkəməsində təxminən 39 vəsatət verdi, yalnız biri təmin olundu. Və digər analoji siyasi işlərdə də eyni qaydadır. Çoxsaylı vəsatətlər verilir, hansı ki bu vəsatətlər təmin olunsa, bu artıq təqsirlənən şəxsin təqsirsizliyini sübuta yetirəcək. Amma məhkəmələr tərəfindən o vəsatətlər heç bir əsas arqument göstərilmədən rədd olunur. Amma qeyri-siyasi işlərdə müəyyən qədər obyektivlikdən danışmaq olar. Hardasa böyük üstünlük yəni məhkəmələrin bu işlərdə yəni qərəzsizliyini göstərir ki, yəni bu qeyri-siyasi işlərdə hakimlər çalışır ki, bir qədər obyektiv qərar versinlər. Burada biz problemi harda axtarmalıyıq? Hakimlər şəxslərdə yoxsa ümumi sistemin hansısa problemləri mövcud? Burada ümumi problem hakimlərin məruz etmə kimi yəni öhdəliyin olmasıdır ki, hansı ki bu təbii ki qanunda nəzərdə tutulmur. Yəni hakimlər hər bir işi demək olar ki öz sədrləri ilə məsləhətləşirlər, yəni onların göstərişinlə icra edirlər. Hətta elə olur ki, hətta boşanma işlərini belə hakimlər gedib məruzə edirlər ki, biz bu işi nə edək? Yəni nə qərar çıxardaq? Təbii ki bu məruzə etmək kimi bir öhdəlik olmasa və hakimlər ən azından müstəqil olsalar və onların garantiyası olsa, təbii ki, onlar obyektiv qərar çıxarda bilərlər və təbii ki, bu da sistemin ümumi problemindədir və o problem, bunu da məhz sistemin özündə axtarmaq lazımdır. Təcrübənizdə yəni ədalətli qərar çıxaran heç mi hakim olmayıb, yəni belə bir? Müəyyən hakimlər var təbii ki, məsələn Sumqayıt Apellyasiya Məhkəməsində İlham Həsənov vardı, hakim vardı, təəssüf ki, onun pensiya yaşına çatdığına görə onu yenidən hakim kimi görmək istəmədilər və o insanda ən azından o hakimdə vəkillərin işləri olanda ən azından vəkillər özlərini həqiqətən də vəkil kimi hiss edirsən. Çünki əsaslı bir vəsədə təqdim edirsən, əsaslı bir şikayət verirsənsə o şikayət yəni 99% hallarda təmin olunur. Ya, təbii ki, heç bir təmənna olmadan təmin olunur. Başqa analoji təktük hakimlər var ki, yəni adlarını çəkmək istəmirəm. Yəni çox azdır və o da təbii ki o şəxslər artıq obyektiv olduğundan onlara daha böyük işlər verilmir. Yəni çünki işləri sədr üstünü yazır, hansısa hakimiyyət verir və o hakimlərə məsələn böyük səs-küy gətirən işlər və ya siyasi işlər təqdim olunmur ki, çünki bilir ki o hakim o işi öz bildiyi formada həyata keçirəcək və bu da təbii ki gələcəkdə sədrin başın ağrımasına səbəb olur. Ona görə onlara və cüzi əhəmiyyətsiz bir işlər verirlər. Amma o deməkdir ki, yəni bu sistemdə belə müstəqil qərar qəbul etmək mümkündür.
Var, amma yəni barmaqla sayılası hakim 3-5 hakim ola bilər ki olsun. O da yenə dediyim kimi, məsələn, həmin hakimə biz bilmirik, yəni siyasi iş verirsə o hakim özü necə aparacaq, o barədə bir şey bir söz deyə bilmərik. Amma ən azından görmüşük ki, o hakimlərə verilən işlərdə çalışırlar ki, obyektiv qərar versinlər. Fərid bəy, vəkilliklə bağlı bir sualımız var idi. Bugün vəkillərin durumu təbii ki, səsləndirilən fikirlərə görə qanedici deyil, xüsusən dövlət hesabından işə çıxan vəkillərin. Bu sahədə nə kimi tədbirlər görülməlidir? Bu təqsirləndirilən şəxslərin və tam müdafiəsi üçün. Yəni dövlət hesabına işə çıxan vəkillərin bir saatı qanunvericiyə görə 2 manat nəzərdə tutulub və bu məbləğə vəkilin məhkəməyə gedib gəlməsi və istintaqa, həbsxana, cəzaçəkmə müəssisəsinə gedib gəlmə vaxtları nəzərə alınmır. O sadəcə məhkəmə prosesində iştirak etdiyi müddətdə həmin məbləğ ona verilir və təbii ki, buna görə də bu məbləğin az olması vəkilin işə can yandırmamasına səbəb olur. Dövlət ən azından deyə bilər ki, mən şəxsə dövlət hesabına vəkil təyin edirəm, artıq mənim məsuliyyətim yəni burada bitir, amma elə deyil. Avropa Məhkəməsinin bir sıra qərarları var ki, hətta dövlət hesabına təyin olmuş vəkillər işini keyfiyyətli görmürsə və bu barədə təqsirləndirilən şəxs məhkəməni, istintaq orqanını diqqətinə çatdırırsa ki, yəni mənə təyin olunmuş, dövlət tərəfindən mənə vəkil təyin eləmişsən, amma vəkil öz işini keyfiyyətli aparmır, mənim hüquqlarımı kifayət qədər yaxşı qorumur, daha hansı vəsaitləri vermir, ümumiyyətlə, yəni sakitcə gəlib məhkəmədə oturub, sakitcə çıxıb gedirsə və bu kimi arqumentlə səsləndirirsə və dövlət qurumu, məhkəmə onun bu arqumentinə məhəl qoymursa, artıq burada konvensiyanın 6-cı maddəsinin pozuntusu var və bir sıra Avropa Məhkəməsinin belə bir qərarları da var. Ona görə hökumət deyə bilməz ki, mən şəxsə dövlət hesabına vəkil təyin elədim, artıq mənim məsuliyyətim bitdi, amma elə deyil, ən azından həmin vəkilin işinə keyfiyyətli yanaşmasına çalışmalıdır. Bu da təbii ki, o vəkilin də işinə keyfiyyətsiz yanaşması üçün ya başqa ölkələrdə var müəyyən pro bono vəkillər var, müəyyən bir qrup vəkillər yaradılır ki, onlara müəyyən ya aylıq maaş verilir ki, sən məhz bu cür işlərə çıxasan və ya onların hər bir iş üzrə fərqli-fərqli məbləğlər vəsaitlər müəyyən olsun. Bəzi ölkələrdə var ki, məsələn Rusiyada, Moldovada var ki, o ölkələrdə hər bir iş üçün ayrıca məbləğ müəyyən olunur. Yəni, məsləhətin verilməsi üçün ayrıca məbləğ müəyyən olunur, ərizənin şikayətinin yazılması, məhkəmə prosesində iştirak etmək. Yəni, bu hallarda konkret hərəsinin fərqli məbləğləri var, amma Azərbaycanda ümumi məbləğ 2 manatdır. Yəni, bu 2 manat həm şikayətinin yazılmasıdır, həm məhkəmə iclasında iştirak etməkdir, yəni həmin məbləğin daxilindədir. Ona görə də vəkillər çox da maraqlı deyil bu işlərdə həqiqətən də peşəkarlıq nümayiş etdirsinlər. Ən azından onların ya xüsusi bir pro bono vəkil sistemi yaradılmalıdır, ya da onların dövlət hesabına verilən məbləğ vəsaiti artırılmalıdır, ya da ki, aylıq bir kifayət qədər yüksək bir məbləğ dövlət büdcəsindən ödənilməlidir. Məhkəmə istintaqları ölkəmizdə tam müstəqil məhkəmə sisteminin formalaşdırılması üçün hansı tədbirləri zəruri hesab edirsiniz? Ən azından hakimlərin müstəqil olması, yəni yenə deyirəm, hakimlərin bu məruzə etmək sistemini yığışdırmaq lazımdır və hakimlərin sədrlərə və hansı bir qərar çıxartmaq üçün prokurorluqla və Ədliyyə Nazirliyinə onlara zəng edib o məruzə etmələrini yığışdırmaq lazımdır. Ən azından hakimlər bilməlidir ki, o çıxartdığı qərara görə heç kim tərəfindən məsuliyyətə cəlb oluna bilməz. Yəni, acizə götürən məhkəmə hüquq şurasına verilmiş şikayətlər nəticəsində məhkəmə hüquq şurası həmin hakim barəsində intizam icraatı başlayıb və ona müəyyən bir intizam tədbirləri görə bilər ki, bu da yekunda hakimin fəaliyyətinə xitam verilməsinə səbəb ola bilər. Yəni, bu kimi halların qarşısı alınsa, təbii ki, bu da sistemin ümumi problemidir. Qarşısı alınsa, ən azından hakimlərin də müstəqil olmasına, yəni hakimlər bu hallar olmasa, təbii ki, hakimlər də müstəqil olar. Təşəkkür edirəm, çox sağ olun Fərid bəy, verilişimizə qatıldığın üçün. Sağ olun. Sağ olun, hörmətli tamaşaçılar, biz hüquq işığında verilişinin növbəti buraxılışını təqdim etdik sizə və çalışdıq ki, ədalətli məhkəmə hüququnun təmin olunması üçün ölkəmizdə tələb olunan məsələlərə az da olsa nəzər salaq.